Salam dəyərli dinləyicilər, yazın ki, oxuyaq verilişinin bu buraxılışında dinləyəcəyiniz yazı bir neçə il əvvəl qələmə alınıb. Akşin İbişov adlı müəllifin yazmış olduğu Rusiyadan qorunmaq adlı bu yazı günümüzdəki hadisələrlə tam səsləşdiyi üçün onu sizə təqdim edirik. Dinləyin və dinlədin. Rusiyanın meşələri, çayları, qadınları və ədəbiyyatı valeh edicidir. Ancaq bunun məsələyə dəxli yoxdur. Hal-hazırda Rusiya mənim üçün İtirilmiş ölkədir. Başqalarını yeyərək, yox edərək böyümək istəyən Rusiya divi içindən kən-kən, qəsəbə-qəsəbə yox olmaqdadır. Fiziki yox olmaqdan daha əhəmiyyətlisi Rusiyadakı şüur, düşüncə yox olmaqdadır. Köhnəlmişdir, geridədir, dəyərsizdir və hər bir şüursuz zat kimi özü üçün və başqaları üçün təhlükədir. Rusiya öz daxilində heç nə tapa bilməyib, bahalı, böyük, maşın və evi ilə Mən də varam demək istəyən biri kimi, özündə heç nə olmadığı üçün ərazisinin böyüklüyü və başqalarına törətdiyi təhlükələrlə mən də varam deməkdədir. Rusiya həm də ona görə itirilmişdir ki, orada ümid də görünmür. Sadəcə keçmişə, keçmişdəkilərə söykənib nəyəsə ümid etmək olar. Bu isə mənasız təsəllidir. Keçmişdə ilişib qalanın gələcəyi olmur. Rusiyanın elə ən böyük problemlərindən biri də keçmişidir, imperiya tarixidir. Əvvəllər olan əzəmətidir, bu keçmişə olan heyranlıqdır. Bunun nəsə bir əhəmiyyəti olsaydı, buna görə söz haqqı verilsəydi, ən çox Monqolistan söz haqqına sahib olardı. Rusiya çox ləngdir, ətalətlidir, müasir sürət və texnologiya dünyasına ayaq uydura bilməməkdədir. Rusiyanın Kırımdakı zəfəri bir zəfəridir, Napoleonun Moskvanı işğal etməsi kimidir, bir məğlubiyyətdir. Rusiya məğlubdur. Ağıl, zəkə və zəhmət yarışmasında məğlubdur. Rusiyanın dövlət aparatları, bürokratiyası, Sovet nomenklaturası və qapallığının davamıdır. Müasir dövrlə uyğunlaşa bilməməkdədir. Rusiyanın dayanıqlı iqtisadiyyatı yoxdur. İqtisadiyyatı diversifikasiya olunmayıb. Maliyyə bazarları funksional deyil, illuziyadır. Həm də ona görə ümidi yoxdur ki, məsələ hakimiyyət və rejim məsələsi deyil. Məsələ Rus xalqıdır, onun təfəkkürüdür. Məşəqqətlərə genetik müqaviməti olan Rus xalqı, qarşıda onu gözləyən faciələrə sinə gərməyə razıdır. Tək onun eqosu tətmin olunsun. Bu isə cahil eqosudur. Cahil eqosu özünə və ətrafındakılara zərərlidir. Rusiyada təhsil və səviyyə yox dərəcəsindədir. İqtisadiyyatla birlikdə idman və mənəviyyat da düşüşdədir. Şahmatda artıq Rus və Rus dilli hegemonluğuna son qoyulur. Rusiyanın olimpiyada nəticələri, hər olimpiyadada biraz daha zəifləməkdədir. Rusiyada şəxsiyyətə hörmət yoxdur. Humanizm prinsipləri işləmir. Deqradasiya hər sahədə hiss olunur. Rusiyanın gələcəyi də qaranlıqdır. Rus kişisi içki və laqeydliyin, Rus uşağı kompüter oyunlarının, Rus qadını isə əlacsızlığın əsirinə çevrilmişdir. Bizdə tez-tez Rusiya-Türkiyə müqayisəsi aparılmaqdadır. Biri o birinin yerinə qoyulmaqdadır. Tərəfdarlıq edilməkdədir. Əslində isə Rusiya-Osmanlı müqayisəsi aparılmalıdır. 300 illik əzəmətli tarixindən sonra Avropanın xəstə adamına çevrilən Osmanlı kimi də Rusiya xəstə adama çevrilməkdədir. Heç bir dəyər istehsal etməyən, xam mal ərazisinə çevrilmiş, iqtisadi böhranlar və devalvasiyalarla boğuşan kitab çapına, yəni dolayısıyla müasir dəyərlərə ayaq dirəyən Osmanlının günündədir Rusiya. Türkiyə ayrı mövzudur. Sadəcə bir cümlə ilə toxunmaq istəyirəm. Sənin hal-hazırda hansı nöqtədə olmağın, arxada və ya öndə olmağın əhəmiyyətli deyil. Arxada və ya öndə olmaq düz xətli olmayan zamanda və məkanda nisbidir. Haraya doğru getdiyin isə əhəmiyyətlidir. Türkiyə bu yolda hərdən büdrəsə də, ümumilikdə işıqlı yola doğru getməkdədir. Rusiya isə zibilliyə doğru, tarixin zibilliyinə doğru gedir. Rusiya Azərbaycanın da baş bəlalarından biridir. Rusiya Qarabağ timsalında işğal edərək idarə etmə prinsipini bizim üzərimizdə də tətbiq etmişdir. Rusiyanın burada mənəvi zərərləri də böyükdür. Bizim dövlət institutlarımız Rusiyanın kopipastisidir. Eyni ideyalar, eyni ləngliş, bənzər problemlər, Sovet təhsilli nəslin, Rusiyanın ideoloji təsirində olan və mənfəət münasibətində olanların 5-ci kolonun da burada əməyi danılmazdır. Amma hər bir halda bu, Rusiyanın köhnəlmiş müstəmləkə siyasətidir. Bütün bunları əsas tutaraq, biz bir ölkə kimi hazırlıqlı olmalıyıq.
xəstə Rusiyanın üstümüzə çökməsindən və potensial təhlükələrindən özümüzü sığortalamalıyıq. Və bununla yanaşı, biz bu vəziyyətdən faydalanmağı da bacarmalıyıq. Bir dövlət kimi Rusiyada yaşayan Azərbaycanlılara yönəlik siyasət aparmalı, onların birlik bərabərliyi, marifçiliyi və mədəniliyi, çökməkdə olan Rusiyada söz sahibi olması üçün çalışmalı, Azərbaycanı onlar üçün əsl vətən etməli. Orada qazandıqlarını buraya çəkməli, Rusiyadan gələn sərvətləri isə Azərbaycanın quruculuğuna sərf etməliyik.